Salam uşaqlar, 65-ci məsələni izah etmək istəyirəm. Deməli, burada x-in formulunu bizdən soruşur. Biz onu tapmamışdan öncə, gəlin baxaq görə a və b-nin qiyməti neçədir? Baxın, burada bu a və a2, b3-ə məxsus olan qiymətlərdir. Deməli, a-nın kütləsi, yəni ümumi kütləsi 28-dir. Yəni burada, bunun tərkibində. Fikir verin, burada neçə dənə A var? 2 dənə. 2 dənə A 28-dirsə, onda 1 dənə A neçə olacaq? 14. Yazıram 1 A bərabərdir 14. Bunu tapdıq. Bax, bildinizdə, yəqin ki, başa düşdünüz. A 2, yəni 2 dənə A 28-dirsə, onda 1 dənə A olacaq. Bir dəqiqə. Bir dənə A bərabər olacaq 14-də. Keçək B-ni tapaq. Baxın, bu oxda B-yə məxsus oxdur. Burada B-nin kütləsi 12 qramdır. Lakin neçə dənə B-nin? 3 dənə B-nin. Onda bir dənə də B olacaq 4. Bunu da qeyd edək ki, B də bərabər oldu 4-də. Yəni, bir dənə B-nin. İndi keçək X-ı. X maddəsinə məxsus xətt isə, baxın, budur. Baxın, bu və bu. Bu da x-ə məxsus olan xəttdə fikir verirsiniz. Deməli, x-də a-nın kütləsi 28-dir. Əgər 1a 14-dürsə, 28 isə, deməli, orada neçə dənə a var? 2 dənə. Oldu a 2. Keçək indi b-yə baxaq. B-yə məxsus, baxın, budur ədəd oxu. Burada B-nin qiyməti 8-dir. Və mən də B-yə tapmışdım ki, 1 dənə B 4-dür. Deməli, burada neçə dənə B var? 2 dənə. Yazıram B 2. A 2, B 2 alınır. Belə halda olanda ixtisar etmək lazımdır. Yəni, 2-2 ixtisar gedir. A, B. Düzgün cavab B variantı olacaq.